Əzizli millətim, bu günlərdə baş verən hadisələr, daha doğrusu yayılan videolar bizləri və sizləri et şok etməkdədir. Biz öz özlüyümüzdə Azərbaycan hakimiyyətinin bu qədər irgənc olduğunu təsəvvür edə bilməzdik. Gördüklərimiz bizi dəhşətə gətirir və utandırır. Bir sözlə xəcalət çəkirik. Azərbaycanın 15 nəfər özünə hörmət etməyin, şəxs idarə etməkdadır. Biz bunları göstərməklə fikrimiz odur ki, Görün sizləri necə mənəviyatsız, şahsiyətsiz, murdar insanlar idarə edir. Keçən ay yayılan Anar Əlizadənin qardaşının məlum videosundan sonra biz hörmətli Azərbaycan xalqına mesaj ötürdük ki, siziləyəqsizlər idarə edir. Düşündük ki, yayılan bu videolar Azərbaycan xalqına özgüvən qazandırıb meydanlara salacaq. Amma heç bir şey olmadı. Biz növbəti videonun ardını gətirilərək Əli Nağıyevin, DTX-in Əli Nağıyevin dədəsinin videosunu yaydıq. İllərdir özünə reytinq yığmağa çalışan bir şəxsi mənəvi olaraq məhv etdik. Paylaşdığımız video Azərbaycanda gündəm yaratdı. Bu gün, məs bu gün paylaşacağım video isə Azərbaycanda hüsyan yaradacaq. Uca millətimiz bu videonu gördükdən sonra Səqar rəhbəri Rövnə Qabdulllayevi və ailə üzvlərini pazlayacaqlar. Rövnə Qabdulllayev ailəsində ailədə 3 qardaş, 1 bacıdırlar. Rövnəq Abdullayevin qardaşı Abbas da Anar Əlizadənin qardaşı kimi arxasında Kalaşnikov o dünyaya getmişdir. Amma bacısı Səyda hazırda yaşadığımız dünyada arxasında və önündə Kalaşnikovla gəzməkdədir. Rövnəq Abdullayev bacısı Səyda'nın bu videosunun yayılmaması üçün milyonlarla pul xərcləyibdir. Amma bu gün biz o milyonlara rəğmən Səyda'nın videosunu bu axşam saat Bakı vaxtı ilə 22.00-da SBP Telegram qrupunda paylaşacağıq. Link şərh bölməsində. Əgər bu videonu xalqdan gizlətdik, gizlətsəydik, bunun qarşılığında milyonlar ala bilərdik. Rövnəq müəllimə sonuncu dəfə xəbərdarlıq edirik ki, Azərbaycan xalqını incitməsin və ağıllı olsun. Burdan isə Daxili İşlər Naziri Vilayət müəllimə salamlarımı göndərir və bacısı Gülçüçək xanıma da əl sallayıram. Sağ olun.